Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycanda dövlət rüsumlarının məbləğinin dəyişdirilməsi nəticəsində daxil olacaq əlavə vəsaitin təqribi məbləği açıqlanıb. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin noyabrın 1-də keçirilən iclasında dövlət rüsumu haqqında qanuna dəyişikliyin müzakirəsi zamanı Maliyyə Nazirinin müavini Azər Bayramov bildirib ki, bu dəyişikliklər nəticəsində dövlət büdcəsinə 100 milyon manatdan artıq əlavə vəsaitin daxil olması nəzərdə tutulur. Qeyd edək ki, dövlət rüsumu haqqında qanuna dəyişikliklər əsasən bəzi dövlət rüsumlarının məbləği dəyişdirilir və yeni dövlət rüsumları müəyyən edilir. Bunlar soyadın, adın və ata adının dəyişdirilməsinin qeydə alınması üçün tətbiq edilən dövlət rüsumu, Azərbaycanda nikahın qeydə alınması üçün tətbiq edilən dövlət rüsumu, avtomobillərin dövlət qeydiyyat nişanlarında əks olunmuş rəqəmlərlə bağlı dövlət rüsumları, sürücülük vəsiqəsinin verilməsi və ya sürücülük vəsiqəsinin dəyişdirilməsinə görə tətbiq olunan dövlət rüsumu, mobil cihazlara görə dövlət rüsumları və tütün məmulatları ilə bağlı aksiz dərəcələrinə yenidən baxılır. Azərbaycan Cüdo Federasiyasında növbədənkənar hesabat seçki konfransı keçirilib. Konfrans Gənclər və İdman Nazirliyinin inzibati binasında baş tutub. Növbədənkənar seçkidə federasiya rəhbərliyi dəyişib. Rövnəq Abdullayevi Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev əvəzləyib. Qeyd edək ki, Rövnəq Abdullayev 2015-ci ildən Azərbaycan Cüdo Federasiyasının rəhbəri olub. Artıq futbolla məşğul olacağım deyə Rövnəq Abdullayev bildirib. O əlavə edib ki, futbolda ciddi işlərin görülməsinə ehtiyac var. Azərbaycanın Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Həsənzadə Abdullayevə cüdodakı nailiyyətləri futbolda da təkrarlamağı arzu edib. Azərbaycanda bankların ciddi şəkildə həm kapitallaşma, həm də mənfəət əldə etmə problemi var. Bu sözləri Kanal 13 açıqlamasında Qubadi Badoğlu bildirib. O, əlavə edib ki, ölkədə əsas aparıcı 4 bank var. Digər banklarda isə vəziyyət ürək açan deyil. Onun sözlərinə görə, vətəndaşlar götürdüyü yüksək faizli kreditləri vaxtında ödəyə bilmirlər. Bu da bank kapitalının azalmasına və bankın bağlanmasına gətirib çıxarır. Ətraflı öz dilindən dinləyək. Banklarla bağlı nə baş verə bilər? Azərbaycan banklarının vəziyyəti necədir? Əvvəla qeyd edeyim ki, artıq bir neçə bankdır ki, davamlı olaraq xalis mənfəət əldə edə bilmir, zərərlə işləyir. Bu bankların arasında baxmayaraq ki, aktivləri kifayət qədər çoxdur. Aksiz bank var və eyni zamanda Avrasiya bank var. O banklar arasında xalis mənfəəti az olanlardan biri Günay Bankdır. Eyni zamanda o banklar arasında Yapı Kredit Bankda xalis mənfəəti olmayan və zərərlə fəaliyyət göstərən bankların siyasındadır. Yəni, Muğan Bankın da vəziyyəti o qədər də ürək açan deyil, Turan Bankın da vəziyyəti o qədər də ürək açan deyil və digər banklar arasında da Bank VTB hər ikisinin vəziyyəti o qədər də yaxşı deyil. Vəziyyəti yaxşı olan banklar Azərbaycan Sənaye Bankidir, Kapital Bankdır, Xalq Bankdır, Azərbaycan Beynəlxalq Bankı və bir növ siyasi bankları göstərə bilərik. Digər bankların təsir olsun ki, vəziyyəti getdikcə ağırlaşır. Nəyə görə? Çünki bank bazarında 3 tərəf bankın əhəmiyyətli rolu var. Biri Azərbaycan Beynəlxalq Bankidir, Kapital Bankdır və Paşa Bankdır. Demək olar ki, bu bankın ikisi birbaşa ailəyə məxsusdur. Söhbət Paşa Bankdan və Kapital Bankdan gedir. Azərbaycan Beynəlxalq Bankı da özəlləşdirməyə çıxarılır. Yəqin ki, onu da ailə özəlləşdirəcək və beləliklə Azərbaycanın bank bazarındakı kredit qoyuluşlarının, depozitlərin demək olar ki, 70-80%-nə nəzarət etmə imkanları yaranacaq. Və bu həm də digər bankların sıradan çıxması deməkdir. Və bu günləri bu digər bankların bu vəziyyətdə olmasının əsas səbəbi Azərbaycanda Kapital Bankın, Paşa Bankın, eyni zamanda Azərbaycan Beynəlxalq Bankının hakimiyyət tərəfindən dəstəklənməsi və hakimiyyət tərəfindən dövlət rüsumları və digər ödənişlərin birbaşa həmin banklarda həyata keçirilməsi ilə bağlıdır. Və o biri banklar təbii ki, bu rəqabətə dözə bilmirlər və gözlənilir ki, bəzi bankların camlama kapitalı
aşağı düşsün. Çünki bankların büyük problemleri həm də borçlarla bağlıdır. Vaxtı keçmiş kredit borçları banklarda artıb. Vaxtı keçmiş kredit borçlarının artması həm də bankların nizamlanma kapitalının azalmasına gətirib çıxara bilər. Azərbaycanda bəzi rüsumlar artırılıb. Bu barədə Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin bugün keçirilən iclasında dövlət rüsumu haqqında qanuna təklif edilən dəyişikliklərin müzakirəsi zamanı Maliyyə Nazirinin müavini Azər Bayramov öz münasibətini bildirib. Hər bir istiqamət üzrə baxanda dövlət rüsumlarının artırılması zaman müddəti ilə bağlıdır. Gedən prosesləri, həmin dövrdə olan inflyasiyanı, mal və məhsulların bahalaşmasını və digər amilləri nəzərə alanda bu texnoloji prosesləri olan dəyişiklikdir. Məsələn, əvvəlki rüsumlar köhnə pasportlar üçün nəzərdə tutulmuşdu. Yeni pasportlar isə biometrik pasportlardır. Təbii ki, bunun xərci əvvəlki ilə uyğun gəlmir. Yəni, onsuz da bugün bizdə 1 yaşına qədər olan uşaqlara pasportlar maya dəyərindən aşağı qiymətə verilir. Hətta 15 manata qaldıranda belə bu rəqəm maya dəyərindən aşağı səviyyədədir deyə nazir müavini bildirib. Bayramov qeyd edib ki, rüsumlarda əməliyyatlar üçün həyata keçirilən dövrlük də nəzərə alınacaq. Məsələn, nigahların bağlanması üçün əvvəlki rüsum 15 il bundan əvvəl müəyyən olub. Həmin dövrdən sonra kağızın özünün qiyməti, çapı və s. qalxıb. Bu, normal haldır. İnsanın həyatında bir dəfə həyata keçirilən əməliyyatdır. Bu baxımdan bu rəqəmlərə baxmaq zəruridir, deyə nazir müavini qeyd edib. Əzər Xalca Açıq Səhmdar Cəmiyyətinin idarə heyətinin həbsdə olan sabiq sədri Vidadi Muradov azadlığa buraxılıb. Bu barədə Ədliyyə Nazirliyinin pendensiyar xidməti məlumat verib. Məlumata görə Muradov barəsində Bakı Ağır Cinayətlər Məhkəməsi humanist qərar qəbul edib. Bakı Ağır Cinayətlər Məhkəməsinin spiker hakimi həmin iş üzrə məhkəmə iclasında sədrlik edən Əfqan Hacıyev deyib ki, vəzifə cinayətlərinə görə Cinayət Məcəlləsinin 179.4, 308.2 və 313-cü maddələri ilə ittiham olunan Azər Xalcanın sabiq rəhbəri Vidadi Muradovun onkoloji xəstə olduğu üçün müalicəyə ehtiyacı nəzərə alınaraq polisin nəzarəti altına vermə qətimkən tədbirinə dəyişdirilib. Emişlidə baş vermiş hadisə ilə bağlı şübhəli şəxs saxlanılıb. Bunu Azərbaycanın baş prokuroru Kamran Əliyev deyib. O vurğulayıb ki, hadisə ilə bağlı ilkin məlumatlar prokurorluğa məlum olandan dərhal sonra araşdırmalara başlanılıb və cinayət işi açılıb. Qısa müddət ərzində şübhəli şəxs müəyyən edilib və saxlanılıb. İntensiv hərəkətlər davam etdirilir. Hadisəni törədən şəxsin cinayət məsuliyyətinə cəlb edilməsi və ona qarşı konkret ittiham irəli sürülməsi məsələsi mövcud olan sübutlar əsasında həll ediləcək. Bu, çox ciddi məsələdir və biz bunu daim nəzarətdə saxlayacaq. Mən fürsətdən istifadə edib bütün kütləvi informasiya vasitələrindən xahiş edirəm ki, bu kimi həssas məsələlərdə müəyyən qaydalara riayət edilsin deyə Kamran Əliyev bildirib. Qeyd edək ki, İmişli rayon mərkəzi xəstəxanasından rayon sakini 2010-cu il təvəllüdlü şəxsin hamiləlik vəziyyətinin aşkar edilməsinə dair rayon prokurorluğuna məlumat daxil olub. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Hazırda istintaq davam edir. Gürcüstan gömrükçüləri qızıl əşyaların qanunsuz yolla ölkəyə gətirilməsinin qarşısını alıb. Bu barədə ölkənin Maliyyə Nazirliyinin gəlirlər xidməti məlumat yayıb. Tbilisi havalimanındakı nəzarət buraxılış məntəqəsində 2 nəfər Ermənistan vətəndaşının əl yükünə keçirilən baxış zamanı bəyan edilməmiş və ümumi çəkisi 322.5 qram olan qızıl əşyalar aşkarlanıb. Qaçaq malın dəyəri təxminən 37 min lari, 12 min ABŞ dolları təşkil edib. Ermənistan vətəndaşı 14.304 lari məbləğində cərmələnib. Digəri ilə bağlı materiallar isə Maliyyə Nazirliyinin istintaq xidmətinə təqdim olunub. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, noyabrın 2-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 11-13, gündüz 16-18 dərəcə isti, Bakıda gecə 11-13, gündüz 16-18 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunu, nisbi rütubət 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında əsasən yağmursuz hava şəraiti olacaq. Lakin gündüz bəzi dağlıq ərazilərdə yağış yağacağı, ayrı-ayrı yerlərdə duman olacağı ehtimalı var. Şərq küləyi əsəcək.
Havanın temperaturu gecə 6-11, gündüz 16-21 dərəcə isti. Dağlarda gecə 0 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz 0 dərəcə şaxtadan 5 dərəcəyə dək isti olacaq. Bax belə bugünlük və bu saatlık bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.